Şagidlər sıralara 2-2 oturduqda 10 şagird ayaq üstə qalır. Şagidlər sıralara 3-3 oturduqda 4 sıra boş qalır. Buna görə sinifdə neçə sıra var? Bax, sıranı x ilə qəbul edirəm. 2-2 oturduqda vururam 2-yə. 10 şagird ayaq üstə qalır. Üstünə gələm 10-u. 3-3 oturduqda 3-3 oturduqda vururam 3-ə. Sıranı x deməmişdim. x - 4 dənə sıra boş qalır. Bu tərəfdə bu tərəfdə şagirdlərin sayı olduğuna görə bərabər eləyirəm. İndi bu tənliyi həll eləyirəm. 2x + 10 = 3x - 12. Bunu vurdum buna, bunu vurdum buna. Burdan da yazıram bərabərdir. 3x - 2x düzdür? Burada da 10-un üzərinə gedirəm 12-ni edir 22. Burdan da x = 22. Sıranın sayı dediyinə görə 22-ni götürürük. Sırasa x demişdi. Əgər şagirdlərin sayını deseyidi və necə edərdik? Şagirdlərin sayını istəsəydi, şagird